İllər də göstərdi ki, biz Azərbaycanlılar harda olmağımızdan asılı olmayaraq hər zaman qəlbimiz birlikdə döyünür. Ən dar anda, ən dar məqamda, çətin məqamda biz bir olmağı bacarırıq, bir yumruq ətrafında birləşməyi bacarırıq. Və Azərbaycan diasporası üçün 2022-ci il xüsusilə uğurlu keçdi. Çünki 5-ci qurultayı, dünya Azərbaycanlılarının 5-ci qurultayı bizim mədəniyyət beşiğimiz olan, Qarabağımızın mirvarisi olan Şuşada keçirilmişdi. Və bir çox dünya çox ölkələrində yaşayan Azərbaycanlılarımız, diaspora nümayəndələri bu tədbirdə iştirak elədilər. Möhtəşəm qurultayda sevə-sevə, böyük məmnuniyyətlə çıxış etdilər. Həmin nümayəndələrdən biri də Arxangelsk vilayətinin Azərbaycan diasporasının rəhbəri Tərlan müəllim Qasımovdur. Bugün bizim studiyamızın qonağıdır. Xoş gəlmişsiniz Tərlan müəllim. Çox sağ olun. Sizi salamlayırıq. Bax, artıq Dünya Azərbaycanlılarının həmrəyliyi gününə cəmi bir gün qalıb 30 dekabr tarixini yaşayırıq və siz də bu gözəl bayramı öz doğmalarınızla qeyd eləmək üçün gəlmişsiniz vətənə. Xoş gəlmişsiniz. Çox sağ olun. Təşəkkür edirəm Günay xanım. Bizim ana televiziyanın mədəniyyət kanalında, Qarabağ studiyasında qonaq olmaqdan çox məmnunam. Biz də sizi görməkdən. O taylı bu taylı Azərbaycana, bütün bu yaradıcı kollektivə, soyuq diyarlarda yaşayan isti ürəklərdən salamlar gətirmişik. Doğrudan da Arxangelskdə, demək olar ki, yaz ayına, yay ayına qədər, yay aylarına qədər havalar soyuq keçir. Demək olar ki, ilin 8 ayı qış və payız aylarında. Günəşli Azərbaycandan sonra Arxangelskdə yaşamaq isə çətin deyil. Xeyr, artıq mən ömrümü yarıdan çoxun Arxangelskdə yaşamışam, fəaliyyət göstərmişəm. Arxangelski də mənim üçün Azərbaycan qədər də olmasa, doğma məkanlardan biri. Bəli, bizim ümumiyyətlə soydaşlarımızın dünyanın hər yerində olmağı bizim üçün ancaq müsbət bir, necə deyərlər, geri dönüşüm verir. Çünki bizim elə müharibə dövründə də göründü ki, bizim həmvətənlərimiz necə səsimizi bütün dünyaya çatdırdılar. Harada olmaqlarından asılı olmayaraq Azərbaycan həqiqətlərini, Azərbaycan haqqında bu təbliğatı necə güclü apardılar və elə qələbəmizdə bizim xaricdə yaşayan soydaşlarımızın da payı, necə deyərlər, əvəz olunmazdı. Siz baxmayaraq ki, artıq dediniz ömrünüzün yarısını yaşamısınız orada, özünüzün ailəniz, orada işiniz, hər şeyiniz yüksək səviyyədə, amma bununla bərabər də vətəni unutmursunuz. Orada çoxlu işlər görürsünüz. Mədəniyyət, bax, bizdə məlumat var ki, Arxangelsk şəhəri 31 nömrəli Uşaq İncəsənət Məktəbində Müslüm Maqamayev adına Azərbaycan Musiqi Mədəniyyəti Mərkəzi açılıb. Bax, istəyərdim bu barədə danışasınız, Tərlan müəllim. Günah hanım, biz çox bir gözəl gün ərəfəsində görüşürük. Doğrudan da 31 dekabr Dünya Azərbaycanlarının həmrəyliyi günü. Mən deyərdim ki, Azərbaycan adına olan bayramların ən şahıdır. Bəli, bizim xalqımıza bugün həmrəy olmaq yaraşır. Çünki bizim bütün qələbəmiz, bütün bayramlarımızın hamısının həmrəyliyin üzərində qurulmuşdur. Bəs buna da nümun olaraq 44 günlük vətən müharibəsində Allah dünyasını dəyişmiş, şəhidlərimizə rəhmət eləsin, qazilərimizə can sağlığı versin, ölkə prezidentinə biz buna görə dərin təşəkkürümüzü bildiririk. Bu, bəli, həmin həmrəliyin bariz nümunəsiydi ki, bizim 30 ildə işğal altında olan torpaqlarımıza zəfər çaldıq, Azərbaycan bayrağı dalğalandı. Bu, bizim üçün, xaricdə yaşayan Azərbaycanlar üçün çox böyük əhəmiyyət kəsb edir. 2022-ci il Azərbaycan diasporasının intibah ili hesab oluna bilər. Ən başlıcası biz 22 apreldə Zəfər qurultayına ev sahibliyi etdik Şuşa şəhərində. Biz orada çox gözəl, belə həssas anlar yaşadıq. Qurultay çox səmimi bir şəraitdə keçdi. Bəzən orada protokol qaydaları da bilərəkdən, bilməyərəkdən pozulurdu. Mən ondan da əvvəl, bir il əvvəl Şuşada olmuşdum, diasporalarla iş üzrə Dövlət Komitəsinin xətti ilə. Demək, həmin qurultayın özü bir daha bizim 70-dən artıq ölkədən 400-ə yaxın nümayəndə iştirak edirdi həmin qurultayda. Çoxsu da bizim studiyada qonaq oldular, Tərlan müəllim. Elə siz də daxil olmaqla və hər kəsin özündə bir başqa ifadə var idi. Elə bil ki, bir, necə deyim, arzularına çatmış insan necə olur? Ən böyük arzusuna çatmış insan ifadəsi var idi hər kəsin özündə. Bir söz deyim, bu mənim öz şəxsi fikrimdir.
Azərbaycan bizim doğma vətənimiz. Azərbaycan bizim üçün nə qədər əzizdir, onu biz özümüz bilirik. Amma mən bir söz deyim ki, yəni bu necə deyərlər, biraz necə səslənər, amma bu mənim daxilimdən gələn bir hissi ki, Şuşa ilə Azərbaycan qədər böyükdür bizim üçün. Bəli. Azərbaycan qədər böyükdür. Məhz Şuşada keçirilməsi bu qurultayın bizi iki qat həvəsləndirdi, iki qat sevindirdi. Cənab Prezident diaspora təşkilatları qarşısında böyük hədəflər qoydu. Biz ona qədər də və ondan da sonra həmin hədəflər üzərində işləyirik. Artıq 2022-ci ildə müəyyən qədər işlər görülübdür və 23-ə də hədəflərimiz artıq bəllidir bizim üçün. İlin əvvəlində, mart ayının 11-də Arxangelsk vilayətində daha böyük bir biz tədbirə ev sahibliyi etdik. Rusiya Federasiyasında cəmi 10 subyektdə federal universitet var. Onlardan da biri Mikhail Vasilyevich Lomonosov adına Şimal Federal Arktika Universitetidir. Həmin universitetdə Elmi Şurasının qərarı ilə universitet və Azərbaycan diasporasının birgə layihəsi ilə bizim həmyerlimiz, Rusiyada neftin iş kəşfiyyatçısı, tanınmış geoloq, Rusiya Elmlər Akademiyasının müxbiri bir üzvü, sosialist əmək qəhrəmanı Fərman Salmanov adına Elmi Laboratoriyasının açılışına nail olduq. Bu, həm Rusiya adına, həm də Azərbaycan ictimaiyyat adına, Azərbaycan diasporası adına... Bunun əvvəldə Surqut aeroportuna Fərman Salmanovun adı verilmişdi. Bəli, verilmişdi. Bu, böyük bir tövbə idi. Bu, artıq həmin Elmi Laboratoriya ikinci layihədir Rusiya üzərində. Birincisi, Heydər Əliyev Fondunun dəstəyi ilə Moskvada Orjini Gizza adına Geologiya Universitetində auditoriya açılmışdı. Bizdə isə elmi laboratoriyadır. Biraz fərqlidir. Bu sıradan bir hansısa bir otağın təmiri bağlı deyil. Burada artıq açılışdan bugünə qədər bir neçə həm Federal Universitet müstəvisində, həm Rusiya Federasiyası müstəvisində bir çox elmi konferanslar, forumlar keçirilibdir. Hər dəfə o forumlar, elmi konferanslarda Azərbaycanlı adı səslənilir, Fərman Salmanov adına elmi laboratoriyanın adı səslənilir. Bu bizim üçün çox qürur verici bir hadisədir. Bu artıq bir neçə illərdir Arxangelsk vilayətində təkmilləşmiş Azərbaycan diasporuna, Azərbaycan millətinə, Azərbaycan xalqına, Azərbaycan dövlətinə qarşı böyük bir ehtiramın, hörmətin bariz nümunəsidir ki, biz buna nail olduq. Bəli, buna bizim həm vətənlərimiz nail oldu. Bəli, bu bizim böyük qələbəmizdir. İkinci isə Zəfər Qurultayından sonra sentyabr ayında 16-sında. Zəfər Qurultayında o qədər həvəslə qayıtmışsınız ki, Arxangelsk. Oradan yığdığımız o potensialı, layihələr, tədbirlər potensialı biz realizabət eləməliydik. Bu nöqteyi nəzərdə, demək, sentyabr ayının 16-sında 31 nömrəli İncəsənət Məktəbində, kollecində biz Müslüm Maqamayevin 80 illik yubileyi ilə əlaqədar olaraq Müslüm Maqamayev adına Azərbaycan Musiqi Mərkəzinin açılışına nail olduq. Rusiyada Müslüm Maqamayev çox sevilir. Həlbəttə, həm Rusiyada, həm Arxangelskidə, həm millətimiz adına, həm Müslüm Maqamayev sevərlər adına bu böyük bir tövbə idi. Bu da sadəcə olaraq, yenə təkrar edirəm, hansısa bir otağın, hansısa bir dərs kabinetinin bir sinif otağının bir açılışıdır, təmiridir. Burada 80 kvadratdan böyük bir sektordan söhbət gedir. Biz nəyə nail olduq? Həmin mərkəzin açılışından sonra artıq orada bir çox Sovet dövründə klassik bəstəkarlar məktəbinin ki, dahiləri ki, Azərbaycanla yetişən insanlar var. Niyazi, Qara Qarayev, Arif Bəlikov, Fikrət Əmirov, bu saysız hesabsızdır bu siyahı demək olar ki. Həmin insanların yaradıcılıq günləri, doğum günləri həmin ayda bir tədbir keçirilir orada. Və eyni zamanda onların əsərləri həmin məktəbin tədris proqramına salınıbdır. Dərsləri kimlər keçir? Dərsləri orada yerli ictimaiyyətin nümayəndəsi keçir və bizim də çox sevindirici haldır ki, yaxşı yadıma saldınız. Orada bir Azərbaycanlı bizim bir evladımız da Leyla xanım da həmin məktəbdə musiqi nəzəriyyəsindən dərs deyir.
Ne yaxşı, dəstəkləyirik bizim gənclərimizi. Ümumiyyətlə, bax, bu iş çox önəmlidir. Leyla xanımın orada olmağı, elə bil ki, Azərbaycan musiqisini öz həm vətənimizin təqdim eləməyi bir başqadır, onu uşaqları öyrətməyi. Bəlkə də orada təhsil alan Rusiyalı, Rus əsilli insanların da marağına səbəb ola bilər. Əlbəttə ki, biz tək Azərbaycan adına artıq bizim üçüncü nəsil arxangəlisi. Təkcə həm vətənlərimiz üçün deyil, orada yaşayan elə digər xalqların nümayəndələri üçün də. Biz öz fəaliyyətimizdə tək Azərbaycanlıların adını əbədiləşdirməsi bizim üçün vacib şərtdir. Amma demək olar ki, biz artıq son, demək olar ki, əsrin əvvəllərində Rusiya inteqrasiya etmişik. Bizim artıq bu günlərin üçüncü nəsil orada doğulub, boya başa çatıbdır. Orada formalaşıblar. Biz yaşadığımız cəmiyyətin də ictimai həyatında fəal iştirak edirik. Noyabr ayında Arxangelsk vilayətində qanın milliyyəti yoxdur. Belə bir aksiya keçirdik. Çoxlu sayda soydaşlarımız gəldilər, qan verim aksiyasında iştirak elədilər. Daha sonra orada yerli ictimaiyyətdən olan az təminatlı ailələrə biz yardım göstərdik mütəmadi olaraq. Hər atılan addımda bir Azərbaycan adı var, bir Azərbaycan ürəyi var. Bu da şübhəsiz ki, həm bizi sevindirir, həm yerli ictimaiyyətin diqqətini biz cəlb edirik özümüzə. Yəni, bizim o regionu üçün... Azərbaycanlıların nüfuzunun hürmətinin günü gündən artmasına xidmət eləyir bu addımlar hamısı. Tərkib hissəsi, artıq o cəmiyyətə inteqrasiya olunmuşuq, amma çox böyük mühafizəkarlıq var, assimilyasiyadan uzaqıq. Bizim orada formalaşan Azərbaycanlılar... O üçüncü nəsil məhz Azərbaycan evladı kimi boya başa çatırlar, yaşayırlar. Çox gözəl. Tərlam əm, masada kitab görürəm. Bax, bu kitab da deyəsən bizim... Demək, bu kitaba... Bəli, bu kitab barəsində mən məlumat verim sizə. Bu kitab, demək, Azərbaycanlıların... Vlad Azərbaycanov, Paliyodunat, faşizm. Faşizm üzərində qələbədə Azərbaycanın tövbəsi. Bu kitab bir çox Rusiyada yaşayan... fəaliyyət göstərən və eyni zamanda Azərbaycanda elm insanlarının bəli, elm insanlarının əməyinin, yuxusuz gecələrinin məhsuludur. Amma bu kitabın ərsiyə gəlməsinə görə bu Kurski şəhərində işıqızı görüb bu kitab bu kitabın Azərbaycan diasporasının maliyyə dəstəyi ilə işıqızı görüb 30-dan yaxın, bəlkə 30-dan yuxarı Rusiyada fəaliyyət göstərən Azərbaycan diasporasının şəxsiyyətlər haqqında. Bəli, bəli, o maliyyə dəstəyi ilə. Azərbaycan diasporasının maliyyə dəstəyi ilə işıq üzü görübdür. Bax, burada belə bir maraqlı mən Arxangelsk ilə bağlı olan diqqət yetirmək istərdim. Uzun illər biz, məsəl üçün, belə görmüşük ki, eşitmişik ki, Azərbaycanın müharibəyə tövbəsi neft olubdur. Bu Bu kitabda geniş... Şəxsiyyətlər orada necə... Tək neftdən bağlanmır bu məsələ. Azərbaycan alimlərinin, Yusuf Məhməd Əliyev kimi alimin tövbəsi, bizim faşizm üzərində... Heydər Əliyevin şəklini görürük burada, bəli. Daha sonra Azərbaycan həkimlərinin, 1 milyon 500 mindən yuxarı insanlar, yaralı insanlar, Bakı hospitallarında müalicə alınıb yenidən cəbhəyə vəsiqə alıblar. Daha sonra, bax, burada mənim üçün maraqlı olan, demək, Tritikova, İvan Polikarpoviç Tritikova. Bu insan Arxangelskin anadan olubdur, Liyandam rayonunda. O, müharibəyə qatılıbdır 41-ci ildə və yaralanıb 43-cü ildə gəlib Bakıya, hospitala və bizim vətənimiz çox bəyənib, xoşuna gəlibdir. Burada ömrün sonuna qədər yaşayıbdır. Kitabda çox məlumatlar var, Tərlan müəllim. Əlbəttə, bunu haradan əldə edə bilərlər bizim izləyicilərimiz? Bu sadəcə olaraq satışda yoxdur. Bunu biz Rusiyada... Bunun elektron versiyası da olsaydı bizim tamaşaçılarımız əldə edərlər, baxardılar. Tərlan müəllim, təşəkkür edirik. Siz əlbəttə ki, yenə hər dəfə Azərbaycana gəlişinizdə bizim studiyamızda sizi görmək xoşdur, yenilikləriniz çoxdur. Sizə uzun ömür, can sağlığı arzulayırıq. Həmişə işləriniz yolunda geçsin, bax, Azərbaycanımızın təbliği üçün. Belə gözəl işlər görəsiz, layihələr həyata keçirəsiz.